Hər vaxtınız xeyir. Masazır qəsəbəsində çox hündür ərazidə belə bir 3 otaqlı həyət evi çəkib göstərirəm. Burası da yoldur. Qarşısı da buradır. Darvazamız, giriş qapımız burdandır. Kupçalıdır, 3 otaqdır. Fundament betondur, qoşa daşdır. Qazı, suyu, işığı hamısı var idi. Gördüyünüz kimi işıq sayğacı, kanalizasiya da mərkəzidir. Həyətinə də maşın daxil olur. Qiymətdə çox sərfəlidir. 60 min manat. Kupçalıdır. Podvalı oradandır. Evimiz 2-dən 3-ə düzəldilmədi. 2 yataq otağı var, sanitar qovşağı, koridoru və mətbəx studiya. Bax bu gördüyünüz koridordur. Mətbəx mebeli də qoyulub, lüstrlar qoyulub. Solda 2 dənə yataq otağıdır. Bu sanitar qovşağıdır. Burada isə yerləşir bizim zal studiyamız, qonaq otağı. Bayaq çəkiliş elədiyim yoldur bura hal-hazırda. Bu evimizin zal studiyada televizor yeridir, mətbəxidir. Bax, mətbəx mebeli burada yığılıb. Burada bizim sanitar qovşağımız var. Qiymət 60 min, sənədi paket, kupçalı, qoşadaş, kürsülü. Burası da yoldur, bayaq göstərdim oradan sizə. Bu da digər otağımızdır. Real alıcı ilə razılaşmaq olar. Hal-hazırda burada çoxdur evlərimiz, hər qiymətə var. Telefon nömrəmiz səhifədə var. Buyurub əlaqə saxlaya bilərsiniz. Sağ olun.